Azərbaycana səfərin müddətində parlament seçkiləri, eləcə də gözəl ölkəmizin reallıqları barədə dolğun məlumatlar əldə etdim. Burada gördüklərim məndə xoş təəssüratlar yaratdı. Topladığım faktlar və müşahidələrin əsasında hazırladığım reportajı Braziliyalı oxuculara təqdim edəcəyəm. Bu fikirləri Agensiya Brazil agentliyinin jurnalisti Jose Ramil de Oliveira Lima Azərbaycan İdarə Heyətinin sədri Aslan Aslanov ilə görüşdə səsləndirib. Azərbaycanın Braziliyadakı səfiri Elxan Poluxovun da iştirak etdiyi söhbətdə Azərbaycanda demokratiyanın inkişafı istiqamətində atılan addımlardan, söz və mətbuat azadlığından, ölkədə həyata keçirilən hər tərəfli islahatlardan danışılıb. Medianın inkişaf tendensiyaları barədə fikir mübadiləsi aparılıb. Azərbaycan və Braziliya mediası arasında əməkdaşlığın önəmindən də bəhs olunan görüşdə Braziliyalı jurnalist ölkəsində əsas xəbər agentliyi olan Agensiya Brazil haqqında məlumat verib. Agentlik Braziliya kütləvi informasiya vasitələrini xəbərlə təmin edən böyük informasiya təchizatçılarından biridir. Müasir dövrdə informasiya mübadiləsinin əhəmiyyəti nəzərə alınaraq Agensiya Brazil və Azərbaycan əməkdaşlıq əlaqələri qurmasının zəruriliyi vurğulanıb. Qeyd edilib ki, aparıcı xəbər agentliklərinin tərəfdaşlığı iki ölkə arasında münasibətlərin genişlənməsinə böyük töhfə verə bilər. Braziliyalı jurnalistə Azərbaycan fəaliyyəti haqqında ətraflı məlumat verilib. Agentliyin 2016-2019-cu illərdə Dünya Xəbər Agentlikləri Konqresinə, Asiya və Sakit Okean Ölkələri İnformasiya Agentlikləri Təşkilatına sədrlik etdiyi diqqətə çatdırılıb. Sevda Cəfərova, Hümbət Məmmədov, Azərtac.